Radio Face. Əsəy külək, əs xəzrim, göy xəzərə salamdı. Nəğmə deyir göy xəzərim, dalğanı öp, nəğməkarə salamdı. Bakım küləklər şəhəri, yolda qalıbdır nəzəri. Unutdur qəmi, kədəri, əs şəhərə salamdı. Bir küçənin döngəsində, xan çınarın kölgəsində yarım gözləyir məni. Əs Xəzərə, dön şəhərə, o dildarə salamdı. Əs çəmənlərə düzəs, qat gecəni gündüzə əs, Ərdəbilə Təbrizə əs, Kəleybərə salamdı. Gör kimlər keçib oradan, xəbər tut eldən, obadan, çiçək yıx Heydər babadan, Şəhriyara salamdı. Müsafir ol, qoşul bizə, buluddan üç damla götür nöqtələr düz şehrimizə. Gilavar tək qayıt gəl əz kəndimizə. Söz aşıqı, gül diyara salamdı. Söz aşıqı, gül diyara salamdı.